onu səhnədə müxtəlif rollarda gördük. Kinoda isə Çalpapaq Kərəm, Şərəfoğlu, Şirin kimi rolları ilə sevildi və əbədi olaraq yaddaşlara köçdü. Yaratdığı obrazlarda da özü kimi səmimi olan Məmməd Rıza Şeyxzamanov. Azərbaycan teatr və kino tarixində əvəzsiz rolları ilə iz qoymuş böyük sənətkar. O, təkcə ifası ilə deyil, əzəmətli səsi, yaraşıqlı boy buxunu, gözəl aurası ilə hər kəsi özünə vali etmişdi. Məmməd Rıza Şeyxzamanov 1915-ci ildə Gəncədə dünyaya gəlib. Aktyorluq həvəsi onu Gəncə Dram Teatrına gətirir. Gənclik illərində bu teatrın səhnəsində çox rollar oynayır. Tezliklə aktyorluq sənətinin sirlərini mənimsəyən aktyora daha mürəkkəb xarakterli rollar həvalə edirlər. Sonralar 30 ilə yaxın Azərbaycan Dövlət Dram Teatrında çalışan Məmməd Rıza Şeyxzamanov Azərbaycan və dünya klassiklərinin əsərlərində uğurlu rolların ifaçısı olur. Qacar, Xosrov, İmamyar, Aydın, Hacı Həsən, İxtiyar və başqa onlarla rolları ona teatr səhnəsində böyük şöhrət qazandırır. Ömrünün sonuna kimi bu teatrda çalışır. Burada fəxri adlara, dövlət mükafatına layiq görülür. Sənət yoldaşları deyirdilər ki, Məmməd Rıza Şeyxzamanov rollarında olduğu kimi həyatda da sadə və təvazökar insan idi. Ən əsası isə yüksək səmimiyyəti onu daha çox sevdirirdi. Teatrda olduğu kimi, kinoda da öz səmimiyyətini qoruyan Şeyxzamanovun qəhrəmanlarının əksəri sadə insanlar idi. Bu bizim rəhmətli Ali kişinin oğlu deyil, nəbidir də. Nə deyirsən, kəsim çörəyini? Kəs ay bala, sənə mənim canım da, evim də, atım da, qurban da, ay nəbi. Ay sənin qadan qalım. Boz at oldu sənin. Yaxşı at, iyidin yaraşığıdır. Yaxşı iyid də, el arxasıdır. Ali oğlu nəbi, heç kəsə boşluq almaz. Rejissor Rasim Ocağovun çəkdiyi Tütək Səzi filmində sazı sinəsinə basıb ruhanini dinləndirən İsfəndiyar obrazı ilə sənətkar sanki özünü canlandırırdı. Çünki o da müharibənin dəhşətlərini görmüşdü. İsfəndiyar kişi kəndin axsaqqalıdır. Cəbhədən qara kağız alan insanlara təskinlik verirdi və indi oğlunun qara kağızını alanda özü ilə tənha qalır və yeganə söykənəcəyi ruhani olur. Məmməd Rıza Şeyxzamanov təkcə müsbət qəhrəmanların əvəzsiz ifaçısı deyildi. O, həm də mənfi tipləri yaratmaqda usta idi. Nəsimi filmində tamaşaçılar onu Şeyx Əzəm rolunda görəndə biraz təəccüb hissi keçirirlər. Çünki aktyoru həmişə müsbət ampulada görməyə öyrəşmişdilər. Sənətdə çox uğurlar qazansa da, həyatı keşməkeşli olan Məmməd Rıza Şeyxzamanov ailəsi ilə birgə 7 il sürgün həyatı yaşamışdı. Buna baxmayaraq, aktyor çəkdiyi əziyyətlərə sinə gələrək adını milli teatr və kinomuza qızıl hərflərlə yazmağı bacardı.